King Elektrik Dünyası. Bizim ev mebel şehri. Brand Electronics. MN Ticaret Merkezi'nin sponsorluğuyla İbo Show başlıyor. Saatlar 19.00 dostlarımla beraber sevimli ansambulla bugünkü günə imza atmağa gəlmiş. Yaxşamı xeyir Azərbaycan. Xoş gördük. Sevimli ansambul Ramin Əjdaha. Cavab. Sintez Ruslan. Agil Şuşalı sazda. 17 yaşlı ama parmakları kızıl olan ben 17 görürüm. Alişa. Alişa mənə yalan demişdin. Sən mənə demişsin 17 yaşım var. Yaşı azaldırsan bəzi kişilər kimi. İndidən yaşı azaldırsan. Necəsiz dostlar, xoş gəlmişsiniz hər biriniz. Üzünüzü görək. Maşallah bu gündə geyinib keçinib hazırsız programa. Sevimli ansambul varsa demek burada bugün əsl musiqilər səslənəcək. Bugün burada canlı ifalar olacaq. Düzü belə yazılan mahnılar da olacaq ama canlı ifalara da daha çok yer ayıracaq. 055-767-33-33 nömrəmiz aktivdir. WhatsApp'ına yazıb SMS-lərinizi göndərə bilərsiniz. Təbrikləriniz varsa çalışdığımız qədər programın gedişatı boyunca çalışacaq. Təbriklərinizi də səsləndirək. Bax, göstərin, saxlayın onu. O nömrəni orada saxlayın. Bəlkə bir İsteyen oldu. Rəhman Cəbrayılı da bizimle beraber olacak. Görürsünüz, Qarmonu buradadır. Kardeşimiz gözləyir. Birazdan dəvət eləyəcəm. Çox da gecikdirmək istəmirəm. İstəyərdim dostlarımı dəvət eləyim. Elə bugünkü programa başlayaq. Nə başlayaq? Mübarizi dəvət eləyəcəm. Sazda, gözəl şovsuyla.
dillər əzbəri olan öz ifalarıyla, öz söhbətləriyle, öz görünüşüyle her zaman belə deyək də, öndə gedən saz ifaçılarından biri olan dostum, həqiqətən dostlarımdan olan mübarizdir, mübariz Cəmal oğlu gəlir dostlar, öz ifasıyla təqdim eləyə gəlsin. Bulaklar akan saylar güzeldi, kent hayatı layla layla güzeldi. Ağ dumanı göy seması düşübdü, yüreğime kent havası düşübdü. Eyleyir uzakdan, pay gönderir yokumuza sazakdan. Keçek gidey tovuz şemkir kazakdan. Yüreğime kent havası düşübdü. Boy söyleyim yüreğimin sözünü. Arzuladım kulakların gözünü. Büyüklerin söhbetini sözünü. Yüreğime kent havası düşübdü. Buz bulaklar akan saylar gözeldi, kent hayatı layla layla gözeldi. Ağ dumanı göy seması düşübdü, yüreğime kent havası düşübdü. Buz bulaklar akan saylar gözeldi, kent hayatı layla layla gözeldi. Ağ dumanı göy seması düşübdü, yüreğime kent havası düşündü. Kettir bizim ömrümüzün evveli, üstümüzde Tanrı eli hak geli. Yılboxcanın kende yede yay deli, yüreğime kent havası düşübdü. Boy söyleyim yüreğimin sözünü, arzuladım kulakların gözünü. Büyüklerin söhbetini sözünü, yüreğime kent havası düşübdü. Buz bulaklar akan saylar gözeldi, kent hayatı layla layla gözeldi. Ağ dumanı göy seması düşübdü, yüreğime kent havası düşübdü. Buz bulaklar akan saylar gözeldi, kent hayatı layla layla gözeldi. Ağ dumanı göy seması düşübdü, yüreğime kent havası düşübdü. Saylar gözeldi, kent hayatı layla layla gözeldi. Ağ dumanı göy seması düşübdü, yüreğime kent havası düşübdü. Buz bulaklar akan saylar gözeldi, kent hayatı layla layla gözeldi. Ağ dumanı göy seması düşübdü, yüreğime kent havası düşübdü. Mübariz! Mənim İbu Qaqalı kefin əfəndi. Axşamı xeyir olsun. Axşamı xeyir olsun. Efir qarşısında əyləşən bütün tamaşaçıları salamlayıram. Bizə baxsınlar, kalanı dəyişməsinlər. Çünki İbu burada və sevimli şov buradadır. Mənim dostlarım, qardaşlarım. Eşq olsun, ansambulum var. Var olun. Gəlin, gəlin. İbu şovunun bugünkü qonağı, bax, sevdiyiniz o mübariz qardaşımız. Təzə mahnı ilə gəldim. Bəli, yəni kənd havası düşüb. Hə, Allah, birdən görsən hava yaxşı olanda. Özün yazmışam onu. Hə, özüm yazmışam. Musiqisini də, sözləri xanım qapalı.
Aynur Qafarlınındır. Aynur Qafarlınındır. Tanıyırsan da gerçekten. Böyle bizim konağımız olub kirayetçi. Aynur Qafarlı doğrudan sözlerin gözel yazır. Musiqisini de mən fikirləşirəm ki, gecə başımı xarab evdir. Deyirəm, buna ne tər mən musiqi yazım ki, qəşəng yalansın. Təzə yazmışam. Ama sözleri çox da, təzə yazmışam mahnı. Bir sazı... yalan olmasın 15 gün olar. O sazı burada qoy. İbo, mən Sevimli şu ansamblını qoy bir salamlayayım. Bunlar Sevimli ansambl, şovsu yoxdur onun. Sevimli ansambl. Ansambl, ansambl. Başla mən bir Rəhman Qaqam olmaqla. Rəhman Qaqam oğuldu. Parmaqlar qoy. Bəli, Rəhman. Elə Ramin də, Cavad da, bu uşaqlar var ya, hamısı Allah'ın dostu. Mənim illərdir dostlarımdır, qardaşlarımdır. Mən bunların hamısını çox istəyirəm. Hər ansamblda çox istəmirsən. Ay ki, yox, yox, hər ansamblda. Hər musiqisini çox istəmirsən. Gerçəksən toya səni yola vermirlər. Hər musiqisini sən çox istəmirsən. Ay, sağ ol, bunlar qaqalarımdır. Varız, neçə il idmanla məşğul olmuşsan? Mən uşaq vaxtı, uşaq vaxtı. Bədən neçə olunur, evvel boksla məşğul olmuşsan. Yox, yox. Boksla yox, amma çox güləşmişəm. Güləşçi. Mənim bir balaca qardaşım var idi, məndən 2 yaş balaca, Elbəy. O gün yox idi ki, o mən onunla güləşməyim həyatımızda. Belə idmana gedirdiniz, yoxsa həyatda? Yox, idman eləyirdik da, evdə özümüz qalırdıq. Elə onunla pastayla vuruşurdum. Sonuç belə... Yox, elə onunla vuruşmaqdan elə bir olaq. Daha keçib gedib, bir gün 10 yaşda 50-yə nə qalıb, da işinə qalmayıb. Daha 50-yə bir şey qalmayıb. Hələ zaman oğlansan, gənc adamsan. Bugün gənclərdir bizimlə bərabər. Deməli, hörmətli tamaşaçılar, bir şey deyəcəm. Sorum deməsinlər ki, sən onun arxamcıza dedin. Dünya televiziyasının həyətinə girəndə maşınlara gözüm sataşdı. Dedim, bugün kasıb bu qonağım yoxdur. Maşallah olsun. Allah hamısında bir müğənnimiz var. Bugün 3 virtuoz ifaçıdır musiqisində, bir də müğənni. Müğənnidən tutmuş 3 musiqisini. Yavaş yavaş. Allah belə ondan yaxşısın, qismət eləsin. Yavaş yavaş gözlərim tutulur. Gəldim, durdum bundan maşını, mənim yetimçəm də durub ortada. Baxdım, gördüm elə, bir kasıbı mənəm burada. mən yetimçəyə gözlərim. Ayas. Allah başa dal eləsin. Sənlə dalacaq inşallah. Hə, Sevimli ansambl buradadırsa, Rəhman da buradadır. Da. Rəhmansız bir günümüz olmasın Rəhman inşallah. Rəhmansız Sevimli ansambl olmasın. Bəli, və hər zaman da toylarınızın bəzəyi elə Sevimli ansambl olsun inşallah. Amin. Dəvət eləyək. Hə, Rəhman Cəbrayıllı. Hoş geldin. Çok sağ ol İbrahim Bey, var olasınız. Değerli güzel kardeşim, çok sağ ol. Ben. Sözünü dinledim, var olasın. Orada ben bazen çok neçeylerin dostu yok, neçeylerin gitmediğimiz yerler yok toylara. Üzü Fransa'dan tutmuş Rusya Federasyası'nın bütün şehirlere geldiğim. Çok sağ ol, varız, var ol, güzel sözler için. Sen hoş oldu bizim için. Ben de bütün ekran karşısında yerleşen tamaşaçılarımızı salamlayıram. Ha, sizi salamlayıram. Nə vaxtdan da yoxsan Rəhman artıq İbo Show'da? Bir həftə var da. Bir həftə olar. Bir həftə olar. Maşallah Rəhmanın da boş günün tapan kimi demişəm Rəhman. Birinci o işte, mən səni, bura... o belə deyək o ev sahibi Zənfirəndə deyir həmin günü zanit elə. Həmin günü mən zanit İbo, bura bizim üçün doğmadır. Ata ocağıdır, ata ocağı. Bəli, gələndə heç olmasa ata ocağına bir... övlad atasının yanına gedəndə, ata ocağına gedəndə bir nəsə bir şirinliyi eləyir, bir nəsə əli dolu gəlir. Bir sazını götürsən, o da qarmanını götürür gəlir. Yazmışam da, şiir yazmışam da 190 manata. O getdi, o 190 manatın üstündə su da istəyir həmin gün. Qoy biraz yaxşı toylar olsun. Amsterdamdan da. Gələn adam. Rəhmanla söz veririk. Qəşəng toylarımız olsun. Şeylər yola. Amsterdamdan neçə gün qaldın orada? Hollandiyada? 4-cə gün qaldım. Çox sağ ol. Maşallah gördüm. Naxçıvanda toyum var idi. Gəldim elə evə gəlmədim. Elə oradan da uçdum Naxçıvana. Hə. Həmişə toyda. Yo, oranı deyirəm. Orada necə danışmışdın? Dollarla, evro ilə danışmışdın? Yo, evro. Orada dollar. Neçə evro ilə danışmışdın oranı? Maraqlıdır. Mən maraqlıdır. Yəni təyyarəyə mindin, evro nə qədər olur? Heç təyyarəyə çatdım ki Türkiyədə samolyotu buraxdım, getdi. Niyə? Çata bilmədim. Təzədən özün aldın. Yox, təzədən onlara zəng elədim. Ziyan vurmuşsa, sən pulu kəsiblər. Onlar da dilxor oldular ki, yəni niyə bir... Əsas orada toya çata bildin. Oradan gələndə də biletimiz dəyişdi də. Türk hava yolları dedi ki, bunlar uçmuyorlar bizdən. Ona görə də oradan bəri, yəni bunlar gələ bilmədi. Biz tanımırıq belə adam. Oradan bura da biletimiz aldılar. Türkiyədən orada. Yaxşı xərcə salmışsan ev sahibi. Yaman xərcə salmışsan. Allah kömək olsun. Qürbətdə yaşayan bütün həmyerlilərimiz, həmətənlərimiz. Hamısını salamlayırıq, bütün dostlarımız, qardaşlarımız. Kömək olsun, salamlayırıq hər birini. Xalit Məqsədoğlu ilə də çalışmışsan, hə, Rəhman? Hə, İbrahim bəy, o deməli neçənci illər olardı. Xalidin yadında düşər, yəni
10 ildən çox. Yəni dostlarınız qabaq, yəni hə, Şənliyevində uzun müddət yerdə çalışmışıq. Gözəl qardaş, gözəl sənətçi qardaş. 2019-cu ildən biz Space televiziyasında bizdə ansamblda bir neçə müddət Xalitlə çalışdıq və ondan sonra da indin özündə də toylarda bir yerdə görüşürük tez-tez və özü də maşallah Azərbaycanda o saz ifaçıları var da o sazın rəngi ata-baba rəngi budur, amma Xalit rəngini dəyişir. Ağ eləyir, qırmızı eləyir, nə bilim, bu boyda saz eləyib balaca, indi onu da göstər. O sazı bilirsən də. Əsas odur ki, şirin uşaqdır. Hə, şirinliyi var. Allah şirinliyi var o şirinliyi. Özü də şirinlik verən adamdır. Hə, üzündə var, üzündə, üzündə nur var, nur. Nurlu oğlandır. Maşallah olsun ki, toyları da ki, maşallahdır. Bugün elə dostları ilə bərabər, bizimlə bərabər olacaq dostumuz, saz ifaçısı Xalit Məqsədoğlu da öz ifası ilə dəvət eləyə gəlsin. Gəl görək, Xalit. Müziklərimizi, bütün xalqımızı. Xoş gəldin, Xalit. Çox sağ olun, Ramələ. Gəl, görüm, əyləş orada. Deyərdim ki, sənin qazancın elə bu sazların rəngini dəyişmək, sazların ölçüsünü dəyişmək və bir də geyimlərindədir, qardaş. Elə olmalıdır, səhnə adamı elə olmalıdır.
Hə? Bəli. Sənət onun tərəfidir. İşimiz budur da. Yani. Sən fərqliliyə görə elədin nə sazları o rəng? Ondan o vaxtı ürəyim belə istədi elədim. Mənə qınaq elədilər düzdür çox adam. Elə həmin vaxtda biz Rəhmanla yerdə işləyəm. Amma sonra, məndən sonra çox adam eləyib. Çox adam elədi? Hə, məndən sonra abidin maşallah deyə qardaşı da qırmızıdır. Ağ saz da eləyən olub, qırmızı saz da eləyən olub. Qırmızı nə inədin mən? Səndə bir qırmızı saz da var. Hə, qırmızı da var idi. O da qalır? Hə, o brona qoymuşam, qalıb brondan. Bir sazı var, görmüşsünüz balaca? Yox, mən Xalidə bir dənə söz deyim. O vaxtı Xalid, məni də tuba tüfəngə tuturdulardı, sən bilirsən də. Mən bu müharibədən Allah'a şükür ki, anlağı sıxdım. Çünki Allah rəhmət eləsin, Zəlimxan Yaquba. Hə, tanınmış bir efirdeydim. Zəlimxanı qoşdular efirə. Dedi, o kişi mənim oğlum Bəhlulun toyunda iştirak edibdi. Filan restoranda. Dedim, mən gözümlə görmüşəm o necə saz ifa edir. Dedi, o özü-özünə aşıq demişdi, o yazıqdan nə istəyirsiniz? İndi sən də özünə necə ki, aşıq ləqəbi götürməmsən, o sazı nə ürəkdə sanırsan salqaqam, mən sadəcə zədəm. Əsas o da yaxşı çalır. Əsas o da ki, sən burada yaradırsan, şey, ifalar edirsən, halaldır sənə. Ərənin öz dəsti xətti vardır. Ə, kim nə deyir, ona qulaq asdı? Bu kişi, məsəl üçün, səhnədə hamı şablon olaraq durub ifa eləyə bilir də. Bu kişi onun termolar eləyir, düzdürmü? Eləyib də bunu. Yəni, müəyyən şey var ki, bu kişinin yolu var da, öz yolu var. O yoldan gələnlər də var. Sənin başına dönüm, indi saz çalanlar var ki, gəlib, heç o Land Cruiser-di nədir, ondan sürürdüm mən. Gəlib, heç onu ala bilmir. Hansına baxıram, biri Mercedes-dədir, biri iki yadadır. Yaxşı da mı? Hə, işini görə iki evini çəkək ki. Yaxşı da. Valla düz deyirəm da. İndi sən də xalq sənə qazandırıb da, maşallah olsun. Düz deyirəm da. Çünki şo ilə qazandırsın. Deyirəm, xalqa bu satırsa qoy eləsin. Bəli. Mən nə deyirəm mən? Əladır, bəyənir. O kişinin ifasının xoşuna gəlmədi. Sazın rəngi deyil, sazdan çıxan o ifadır ki, onu da Xalit əladır, bəyənir. Qardaşın sənə bir dənə söz desin. Görürsən, o boyda dahi sənətkarımız, Allah o kişiyə dəyməsin. Uzun ömür versin, xətirin dünyalar qədər çox istəyirəm. Alim Qasımov. Bir dəfə o kişini kostyumda da görə bilərsən. Deyir ki, geyim mənim üçün önəm deyil, mənə əsas sənətimdir. Səsdir, bəli. Səsdir. Bilirsən, İbrahim, üzr istəyən bir söz deyim. Bu sazın rəngindən deyil, onu gözəl qeyd elədin. Bu, milli sazdır. Bəli. Bunu, belə deyim, Ruslarda bir söz var ya, Kakay Razitsa, belə bir şey var. Yəni, bunun pərdəsi millidir. Simi eyni, düzdür. Belə başqa cür çıxmasın, indi bir toylarda da düşmüşük bir yerdə, Rəhman, səndən də həmsinin. Bu sazda caharca üstə, bayaçıza, bunu hamısı ifa edirəm də, düzdür mü? Tək toy bundan yola verirsən. Bunu rəngindən deyir ki, bunun fərqi nədir? Əsas o da onu ifa edən adamdır. Pərdə, həmin pərdə. Sadaş, yenilik gətirir. İfa eləmək lazım. Bəli, yenilik gətirir. Alim Qasım, onun nətər buğamı sintez edilir bu kişi sazda. Qoy eləsin də. O sintez eləyənməyir. O kişi mənim yolumu gedir, qoy eləsin də. Bir qonağımız da var, dəvət eləyə, daha sonra söhbətlərimizi eləyəcəyik. Və əlim əlimdir ki, bizim proqramımızda tez-tez qonaq olub, yardımlı mahnısı ilə də maşallah olsun ki, çox sevildi və bildirir ki, o mahnıdan sonra daha çox toylara getdim və klipləri də ki, tez-tez yayımlandı. Bütün televiziyalarda və bizim dünya televiziyasında da tez-tez o klip göstərilir və o mahnı da səsləndirilir və başqa mahnılar da var ki, bugün bizimlə bərabər elə Əli Hüseynov da öz ifası ilə dəvət edəyə gəlsin. Siz qoyun getməyin yelinə yurduna bu qədər bir canə olur getməyin Dəndir çörəyin
Dəqiqələr saxlayın, nə olar? Arada qayıdın, yoxluyun, nə olar? Qapını qıfılsız bağlayın, nə olar? Bu kəndi yəsiz qoyub getmək. Bu kəndi yəsiz qoyub getmək. Nə olar getməyin, nə olar getməyin. Bu kəndi yəsiz qoyub getməyin. Əli Hüseynov, necəsiniz? Sağ olun, var olun. Allah sizi var eləsin ki, bizi bu verilişə dəvət elədiniz gözəl sənətkarlarımızla. Salamlayıram hər kəsi, ekran qarşısında olan tamaşaçılarımızı salamlayıram. Sevimli ansamblımızı salamlayıram. Başda Rəhman qardaşımız olmaq şərti ilə. Çox sağ olun ki, buradasınız. Yəqin ki, bu günləri gözəl sənətkarımız buradadır. Gözəl də veriliş olacaq. Bəli, gözəl aparıcısı ilə. Bəli, çox sağ olun, var olun. Siz də deyəsən, səfərdən gəlmisiniz. Ha, siz əyləşin. Götürün mikrofonu elə orada. Birini, Xalidin də mikrofonu paylaşın, elə paylaşın. Siz də səfərdən gəlmişsiniz. Bəli, səfərdən gəlmişəm. Rusiyaya gedmişdim. Biraz işlərim var idi. Onları görməyə inşallah qayıdıb gəldim. Çox gözəl, çox əla, çox yaxşıdır. Sizdən fərqli olaraq, hörmətli 3 virtuoz ifaçı. Əli müəllimin orada şirkəti var. Ora biznes danıcı gedib gəlir. Maşallah. İştalıca gedib gəldim, daha doğrusu iştalıca. Toylar var orada, yoxsa yox? Valla, mən Rusiyada... Neçə illər yaşamışsınız? Bəli, çox yaşamışam. Mən toylara az-az gedmişəm orada. Mənim ona görə işlərim çoxdur. Valla, mən heç baş açıb işlərimlə gedə bilmirəm toylara. Öynər ilə gələn kimi yardımlıya toya dəvət elədilər. Rəhman qardaşımı da sabah yuxubirisi gün inşallah yardımı da toyda. Gözəl havası var. Bu kəndi yersiz qoyub getməyin. Qəşək mahnıdır, gözəl mahnıdır. Kənddən, sizin kənddən? Rusiyada var, çoxdur adamlar, əlbəttə ki. Ona görə oxudunuz bu mahnını? Ona görə oxumusunuz bu mahnını? Bəli, mən, biz hamımız kənd balasıyıq, kənddə doğulmuşuq. Valla, o kəndə gələndə adamın ürəyə yağırır. Elə mübariz qardaşımız da kənddə mahnı oxudu, üst-üstədir. Kənd havasıdır, özəl mahnıdır. O kəndə mən həmişə gedəndə doğma elimiz, obamızdır. Biz kənd balasıyıq da. Valla, o kəndə baxanda adamın ürəyi ağrıyır. Cavanlar hamısı qaçıb gedib şəhərə, şəhərdə yaşayırlar. İndi bu mahnının da mən demək istərdim ki, bu mahnının bizim yardımlı şairimiz İqbal Nəmətindir şeiri. Musiqisi də Abuş Surxayoğlunundur. Çox sağ olsunlar, hər kəsi ürək qoyublar, gözəl yazıblar mahnını. Sağ olun, var olun. Xoş gəldiniz. Rəhman, bir təbrikim var. Mən istərdim o mikrofonu götürün. Bugün Cavadın... Bir təbrişi var, istəyir sənin dilindən səsləndir və balacağın da şəkilini göstərərsiniz. Bugün bizim Cavad qardaşımızın bacısı, bacımızın balasının 4 yaşdan olur, Dəniz balanın. Təbrik edirik inşallah, Eyvaz qardaşımı təbrik edirik. Hamımız təbrikə qoşulur, Allah sağ olsun. Cahidəmi, səni təbrik edirəm, Cahidəmi babasıdır, Cavad qardaşımızın atası. Təbrik edirəm, inşallah Eyvaz qardaşımız, inşallah gözəl evlad olsun, gözəl, necə deyim, belə ürək istəyən qədər, yəni, Necə ürəksiz elə də görəsiz inşallah. Amin inşallah. Çox sağ olun. Təbrik edirik bizdə. Allah saxlasın, Allah qorusun. Xoşbəxt olsun inşallah. İsmail Borçalı bir təbrik göndərib, deyir onu qardaş səsləndir efirdə. Əmir Aslan qardaşımızın oğlu Rəhim balamızın bu gün ad günüdür. Biz də təbrik edirik İsmail Borçalı adından və öz adımızdan 100 yaşasın inşallah. Və burada çox yazanlar var. Hər birinizin SMS-ini reklamlardan sonra səsləndirəcəm. Sponsorlarımıza təşəkkürümü bildirim. King Elektrik dünyasından danışmaq istəyirəm. King Azərbaycanda nömrə 1-dir, bax, həqiqətən nömrə 1-dir. İstər orada satılan məhsullar, istərsə də ki, orada olan heyət hər biri Azərbaycanda nömrə 1-dir. Türk dünyasının brendləri, markaları birbaşa King-ə gətirilir. Sədərək Ticarət Mərkəzi təsərrüfat bazarının girişində yerləşir King. Müraciət edə bilərsiniz və sifarişlərinizi verə bilərsiniz. Onlayn da baxın, sifarişlərinizi verin. TikTok səhifəsi var, Instagram səhifəsi var, oradan da seçə bilərsiniz. Və yaxınlaşsaz, aldığınız fərq yoxdur. Gün ərzində nə qədər alıcımız gələcəksə, 100 manatdan çox alış-veriş edərsə, hər birinə də King-dən elə bir hədiyə olacaq ki, xüsusi bir hədiyədir. Onu da əldə edin. Təşəkkürlərim var brendə, Brand Electronics-də təsərrüfat mallarının satıldığı bir ünvandır. Ev tikən ustalarımız, ümumiyyətlə, ustalar üçün nə lazımdırsa hər birini brenddən əldə edə bilərsiniz. Teh markasının rəsmi distributorudur və başqa markalar da sırf brenddə satılır. Sədərək Ticarət Mərkəzi təsərrüfat bazarının girişində yerləşir. İşıq gücləndiriciləri olsun, daha sonra suvarma sisteminin çəkilməsi üçün lazım olan avadanlıqlar, avtoyuma məntiqələrini çalışdıranlar sizin üçün avtoyucu avadanlıqlar, daha sonra qazon biçənlər, ot biçənlər, hər bir şey satılır. Müraciət edib əldə edə bilərsiniz brenddən və Umiko kartlar.
Səhərli dişi kredit kartlarıyla da əldə eləyə bilərsiniz. Bizim ev mebel şəhəri sizin evinizi gözəlləşdirəcək mebellər bizim evdədir. Azərbaycan və Qafqazın nömrə biridir bizim ev. Həm Azərbaycan istehsalı, həm də 70-dən çox ölkənin istehsal etdiyi o mebellər bizdə satılmaqdadır. 50%-ə qədər endirimlərimiz var, cehizlik kampaniyamız var. Çox kampaniyada bir çox mebelləri üçünü birlikdə siz əldə eləsəz, xüsusi endirim kampaniyasını əldə eləyəcəksiniz. Və bir şey bildirim, ofis mebelləri axtarırsınızsa, bağ evlərinizin mebellərini dəyişir. Bizdə sırf onun üçün mağazalar var ki, bizim evdə onları da gedib əldə edə bilərsiniz. Bizim evdə kredit də var. Kreditlə də tək şəxsiyyət vəsiqəsini təqdim edirsiniz, alırsınız. Çatdırılma, quraşdırma hər biri bizim ev tərəfindən həyata keçirilir. MN Cehizlik Ticarət Mərkəzi Ağcabədi rayonunda yerləşir. Əziz xanımlar, xanımların əsasən üst tutduğu bir məkandır. MN Cehizlik Ticarət Mərkəzi Ağcabədidə gedib özüm çəkib göstərirəm ki, sizə bax nələr var. Ağcabədi rayonunda yaşayanlar, paytaxt Bakımıza gəlməyə ehtiyac yoxdur. Paytaxt Bakıda bəyəndiyiniz istər qab-qaşıqlar olsun, istərsə də elektronik vasitələr olsun, televizor, paltar, yuyan, soyuducu və daha nələr istəyirsiniz, toz soranlar, ütülər hər biri MN-də Ağcabədidə yerləşir. İkinci mərtəbədə isə xalçalarımız var. Xalçalar da rəng bax bu görürsüz. Həm ölçüsünə görə, həm rənginə görə fərqli xalçalar və evinizi bəzəyəcək, işıqlandıracaq çılçıraqlar da ki, hər biri MN-dədir. Çox ucuz qiymətə təqdim olunur. Müraciət eləyin. Elə sizin də MN-dən o alış-veriş eləyən bir bizim alıcılardan olun. Saç düzümə görə ulduzların seçimi Sulduz'a təşəkkürümü bildirəcəm. Əziz bəylər, siz də saçınıza, saqqalınıza sığal çəkmək istəyirsinizsə, Platin Studio'ya müraciət edin. Orada da Sulduz'un əl işlərindən bir yararlanın. Azadlıq metrosu Tenis Akademiyasının yanında yerləşir İbrahim Paşa Dadaşov 71 ünvanındadır. Sulduz, ulduzların seçimidir. Çox bir qısa, balaca aramız var, daha sonra qayıdırıq. King Elektrik Dünyası, Bizim Ev Mebel Şəhəri, Brand Electronics, MN Ticaret Mərkəzinin sponsorluğu ilə İBO Show davam edəcək. King Elektrik Dünyası, Bizim Ev Mebel Şəhəri, Brand Electronics, MN Ticaret Mərkəzinin sponsorluğu ilə İBO Show reklamlardan sonra davam edir.
Aslan Cəbrayılı Qafqaz melodiyası və gözəl klipi, gözəl ifası ilə boş şovda reklamlardan sonra qayıtdıq. Hə, Xalid? Bir söz demək istəyirəm, bax. Bizim çox qarmon ifaçılarımız var da, yəni yaxşı ifaçılarımız da çoxdur. Yəni bunu təsdiq eləmək lazımdır. Ancaq məsəl üçün, bu biyaq dediyimiz mövzuya aiddir. Bu da bu kişinin yoludur. Mən illərdir Rəhmandır. Rəhmanın öz dəstiqat, öz yolu var. Məsəl üçün, rəngli saz deyəndə xarici yada düşür. Belə deyim də, sazla müəyyən davranış var deyəndə bu kişi, şov, bu kişi o təməl. Məsəl üçün, biyaqlarım, mübariz qardaşım qeyd elədi. Fərqliliyi də, məsəl üçün, fərqlidir. O kişi də fərqli saz ifaçıdır. Şablon var, fərqliliyi var da. Mən bir fərqliyəm. Düzdür, dedi ki, mənim yolumu gedir, amma məsələn, bizim o kişinin yolunu gedən mən tanıyıram. 3-4 nəfər tanıyıram ki, şov göstərirlər. Pis odur ki, İbrahim qardaş, məsələn, pis odur ki, və deyirlər ki, bunu mən eləmişəm. Pis odur. Deyirlər ki, bunu o kişi eləyib, mən də onun yolunu. Məsəl üçün, o kişi dedi, mənim yolumu gedir, mən o kişinin yolunu getmirəm. Yəni, nə barədə? İfa barədə gedirə söhbət. Fərqliyi barədə bəli, mən də fərqliyəm, o da fərqlidir. Fərqliliyi kimi gətirmişik, amma yolumuz ayrı-ayrıdır. Yəni, biz mən başqa istiqamətdə ifa eləyirəm, o kişi başqa istiqamətdə. Amma o kişinin yolunu gedənlər var. Hamımızı tanıyırıq. Məsəl üçün, saz rəngliyən də var, amma heç biri demir ki, bunu filan kəs eləmişdi, görmüşdüm. Deyir ki, elə mən şov göstərəndə elə birinci mən göstərmişəm. Demir ki, bunu birinci mübariz göstərir. Və yaxud məsəl üçün, rəngli saz deyəndə bu qeyri-adi bir şey deyil. Rəngli saz olsun, nə bilim, qeyri-adi, məsələn, mən janrlara müraciət edirəm də, bilirsən ki, başqa musiqistlər bilir, müxtəlif müqamlar var ki, milli sazda yoxdur. Onu bizim mübariz qardaşım təsdiq eləyər. Zaharca üstündə milli sazda çalanlar çox red qaldı adamlar var ki, onu bir rəhmətli Səlyanlı bizim ustadımız Həsən Ağa Sadıqov olub ki, vaxtında eləyib. Yəni, o yol başqa yoldur. Məsələn, mübarizin yolu başqa, mənəki başqa. Amma heç kim deyilmir. Hamı deyilir, əslində, etiraf eləmək, bununla bağlı bizim Rəhmanla bir söhbətimiz olacaq. Bu yaxınlarda bizim proqramda da bir ifa səsləndirildi. Dedi, ilk dəfə olaraq bu trendə mən qoşuldum, mən ifa elədim. Amma Rəhman Cəbrayılı bir 2 il olar. Yoxsa bir il bundan qabaq sizin birazdan zindan mahnısı. O mahnını... İnşallah ifa edəm. Yox, 2 il yox. Mən keçən... 7-8 ay olur. Keçən efirlərin birində də ifa elədim onu. Mən dedim da, dedim ki, bunu ən birinci meyxanaların birində etimat var sincan çalan dostumuz. Yəni, belə yaxından tanışdığım yoxdur. Belə YouTube vasitəsilə gördüyüm bir qardaşdır, sənətkar dostumuzdur. Yəni, onunla eşitdim bir də və ondan sonra mən bir il bundan qabaq, yəni həmin vaxtlarda, 8 ay, 1 ay, 1 il, belə olar, o vaxtlardan mən ifa elədim. O ifamda götürdülər, TikTok-da olsun, Instagram-da olsun, ən çox, belə deyim də, o səs yığma. 2 milyona yaxın baxış var. Instagram-da, məsələn, keçən ay paylaşılıb 2 milyon baxış var, məsələn. Yəni, o trend, mən özüm də bir paylaşım eləşim, deyirəm, trendə indi qoşulursunuz, mən trendi 8 ay bundan qabaq, 1 il bundan qabaq, elə o trendi mən eləmişdim də, həmin mahnının trendi elə mən deydi. Bəli. Razıyam sizdən onunla bağlı. Birazdan ifanı da səsləndirəcəm. Bir SMS-lər var burada. İstəyərdim, səsləndirəm. Başda mübariz müəllim olmaqla bütün sənətkarları salamlayıram yazıblar. Lənkərandan yazırlar Cəmil qardaşımızı. Daha sonra mübariz məni tanıyır. Onunla danışmaq istəyirəm. Efirə qoş bir anamızdır. İnşallah bizdə proqramı... Salam əleykum, necəsiz İbrahim müəllim? Ağdaşdan Elgizdir. Deməli, bu qardaşımız əskərliyə hərbi xidmətə getdiyi vaxtda yazmışdı. Dedi, indi yazıb ki, mən artıq hərbi xidməti bitirmişəm və sizi salamlayıram və bildirir ki, sonuncu antiterror əməliyyatlarında da iştirak etmişəm. Allah sizi qorusun inşallah, Allah bütün hərbiçilərimizi qorusun. Sizlərə salamlarını çatdırır. Axşamın seyir qonaqlarınızı salamlayıram. Gədəbəydən salamlayıram. Mübariz bəyin eləsinə, beləsinə mahnısını eşitmək istəyərik vaxt olsa. Və axşamınız xeyir olsun, hər birinizi salamlayıram. Sizi narahat edən Mahirə Laçınlıdır, xoşdur. Bacım oğlu Sərxan Həsanov hər bir xidmətdədir yazıb, evin tək oğludur. Sabah 20-si oktyabr tarixində onun doğum günüdür. Təbrik edirik bizdə sizin Sərxanı. Anası, nənələsi, xalaları, dayıları, bütün hər kəs bu təbriklərə qoşulur. İnşallah sağ-salamat evinizə gəlsin bu hərbiçi qardaşımız. İndi şəklini göstərməyəcəm, amma inşallah. Axşamınız xeyir olsun, gözəl verilişiniz var və oktyabrın 20-si bir təbrik də var. Onu da çatdıraq, bir nəvəm vurğunun bir yaşıdır yazıblar. Təbrik edirik bizdə, Allah saxlasın inşallah. Təbriklər, yazanlar çoxdur, hər birinizə təşəkkürümüzü bildiririk və mən sizə bir kitab verəcəm. Deməli, mübariz qardaşım. Bilmirəm, sənin o kitabda bir yazım var, yoxdur.
O kitapta... Yok, o kitapta 190 manata çeviriyor. O kitap değil. O kitap değil. Yok, bu kitapta var sen yazın. Ben demiştim o kitaba, da söyledim. O şehirler hala onu demir. Bu kitap, bu kitapta sizin kimi məşhurların yazıları var. Ama o məşhurların yazılarını mən veriliş xatirinə və yaxud da İbrahimlə dostluq, qardaşlıq, o xatirə yox. Əsl, xoşunuza gəlməyən şeylər yazacaqsınız. Məsələn, bu proqramda bunu bəyənmədim, məsələn, yaza bilərsiniz da. Mən istəyərdim ki, növbəti proqramda belə olmasın. Yoxsa bəyəndim, əla, super, bunu bütün hamı yaza bilər. Amma mənfiləri yazın ki, məsələn, bunu bəyənmədim. İstəməzdim, məsələn, mən Rəhmandan efirə çıxmaq, məsələn. Məsələn. Allah uzaq eləsin. Onu yazın. Ver görüm, Mahir oradan o saz var, orada, balaca saz. Ver görüm onu mənə. Hörmətli tamaşaçılar, bizim Xalit qardaşımızın bir sazı var. Onu da birazdan onu da ifa istəyəcəm. Bax, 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 mübariz. Xalit yaqın onunla örgən örgənə gəlib də, ona görə onu yaxın. Bu sazın niyə görə belədir, mən Xalitdən öyrəndim. İlk sazım o deyil. Bax, deməli, göstərim bu sazı. Bu balaca saz Xalit Məqsədoğlu. Dedim, Xalit, bu saz toylarda biz tez-tez görüşürük. Dedim, Xalit, bəs bu saz niyə bu boyda? Dedim, mən səyahət deyəndə toylara gedəndə hansısa bir ölkəyə havalimanında problem olur o iki saz. Mən onu keçirtə bilmirəm. Ona görə məcbur qardaşımız gedib bu sazı. Samolyota bıraxmırlar da uzun sazı. Deyir, böyük mən keçirtmə problem olur deyə. Mən həmin səs, həmin belə deyək də, o... Balaca saz götürdüm özüm. Əslində, buna cürə saz deyirlər də. Cürə saz. Yəni, inan ki, bunun səsi aparatda deyir, amma canlı yox. Mənim məsəl üçün, sazım toqdan çıxardığında elə bil məclisə evə düşürəm ki, ad günlə məsəl sazında, balaca kiçik toyuna. Mən orada sazın səsi çıxmır, oxuya bilmirəm. Mikrofon yaxın tut. Onu ürəklə yanı ifa edə bilmirəm. Çünki... Çıxmır axı səsini. Amma məsəl üçün, elə sazlar var ki, bu saza baxıram, Xalit qardaşımın o ax sazına da baxıram. 5 dənə simli sazı mən həyatda görməmişəm, yəni bu yaşda satmışam. Yəni saz olubdur 9 simli, 11 simli. Geç kömürə. Xalit, sən də sazı ver. 4 sim. O sazı... Mənim sazım fərqlidir axı, mikrofon burada. Bəli, mikrofon sözləsi var. Bu mikrofonu qoyub 9 sim qoysam, gərək onda toyda hamı çıxa çölə foyədə gözləyəm. İç dəfədə görürsən, nə görürsən? Yox, iç dəfədə görürəm deyəndə. Yoxsa əslində necə olmalıdır? Sazı rəhliyib deyinə məqdə. Saz əslində 9 sim olmalıdır. Ana balası. Amma indi sazı artırırlar, 11 sim deyiliklər, nə bilim. Elə sonra 12 sim də bağlayır. Qardaş, mən bir dənə söz deyim də sənə iyi bu. Sən bilirsən ki, mən sözün düzün deməsəm, ürəyim partlayar. Kim götürür, götürsün, götürməyən də özü bilər. Bu zamanı da, bu dövrdə kim başınız sənət aləmində getmir, heç söhbət, hər şeydən gedir. Kim başını dolandırırsa, mən ona qurbanlarım mən. O kişi sənətkardır. Kim əgər, fərqi yoxdur, Rəhmanı Qarman götürsün, Cavadı Nağara götürsün, Mübariz Saz götürsün, gedib kiməsə ki, əl asmırıq ki. Qardaşım, sənətdir, Allah veribdir mənə. Kim nə bilərdi, mən bəlkə də elə başqa saz çalanlar kimi mən də elə heyl olardım. Mən amma Allah Teala demək bana alnıma yazıb ki, mən bunu fırladım ki, mən insanların yaddaşında qalım. Bizi də biz eləyən kimdir? Xalqımızdır, millətimizdir. Millətimizə qurban olun mən. Məni millətim seçməsə, məni sevməsə, məni Rəhman yaxşı bilir, qardaşlar da bilir, hamı bilir, bütün izləyənlər bilir. Tərif olmasın, mən 3 dəfə Hollandiya, nə bilim 5 dəfə İzrail, 2 dəfə Almanya, Fransa, Hollandiyadan da bu yaxınlarda qayıtmışam. Gedərəm mən. O biri satçalanlar da gitsin, da niyə getmirlər ki? Qardaş, xalq istəyir də, xalq bu kişini də istəyir, Xalidi də istəyir ki, buyur gəlsin görək, haradasa ölkədə. Görürsən, özün deyirsən ki, bu kişinin hər gün toyları var. Demək, əsiz xalqımızdır, cəmatımızdır. İstəyirlər ki, gedir. Biz bunu əlimizə götürmüşük ki, nəsə eləyək ki, biz pul qazanaq. Bu dəqiqə bütün satçalanlar da helədir. Elə deyirsə, dinəmi var, elə deyir. Gitsin onda satçalmır, gitsin otursun evində. Oturanməz axı. Yox, bir şeydən deyim. O demək deyil ki, mübariz qardaşım əslində dediyinə haq var, amma o demək deyil ki, yəni mübarizdən xalq qeyradi bir şey deyir, onlar sənətdən qırağa çıxıblar. Xeyr, sənətdən qırağa da çıxmamışıq. O, irad tutanlar var. Sənət də var. İraddan gəlsin milli sazda, 5 dənə, nə bilim, Cahargər söz sazın, 5 dənə Bayatışa söz sazın, 5 dənə, mən Bakıda böyücəm, mənəsim Tovuzudur. Eləsi var, bəziləri var deyir, olub mənə ki, bu sazdırsa, sən bu əslində aşıq manası çalınmalıdır. Qardaş, mənə əslim Tovuzudur, saz da elə bizim dağlarımdır da biz. Bax, sənə bir dənə söz deyim, onu şeydir. Axşın Tariyeli oğlu ilə qardaş kimiyik. Zahur dedi ki, çox özünlə deyirsən, sazı qaldırsan ki, oğlu istəyirəm, çıxın qabağımı. Dedim, mən bunu
15 il 20 il defirlerinde diye diye geldim. Firuzum bunu indi deyirəm ben. Varsa çıksın da qabağıma. Şimdi bu deyik Akşin. Akşin çıxdı mənim biraz əsəbləşdirdi. Əsən nə çağırırsan iki görünürsün. Dedim Akşin koy oturum yerimde. Sən atıyorum valla. Biraz iriştim ha. Yağın baxmışsan efirə. Mən mizrafsız sazı nətər vurdumsa mizrafsız saz saldım da barmaqlarımla. Hamısı işlədi burada bir işləmədi. Yalanan onu kimi 3 gündən sonra efirdə mən yola vermədim bir barmaqla. Aha. Amma mən hamısı ilə vurdum dedim ki belə saz sal. Deyim ki kardeş mən saz sala bilmirəm. Onun 3 gündən sonra mizrafsız saz saldı bir barmağı ilə da yola verdi. Təzdən bir də həmən o aparıcı mənə sağırdı. Zavr. Dedi Akşin o günlərim sən saz sana kimi salıb. Dedim abi bir dənə eləz batabın. Geçtendim akışı coşdum ben. Bütün perdeleri ikinci sazım. Pastelerin başında gezdirirəm ikinci sazım. Bütün perdeleri verdim Lezvanın qabağına. El ifade. Bir dənə baba bütün bunlar baba perdeleri. Baba perdeleri. Bir dənə bunu saxladım ki bunu bu perdeni. Yani bunu da qırsam simlər yerə deyir axı səsi çıxmır sazın. Niyə bilərsən? Bir dənə bunu saxladım. İbo Allah'a and olsun o sazı perdeli perdeli ifa eləmirdim. Ondan da yaxşı ifa elədim. Akşin eləyə bilmədi. Akşin yurdu gördüm ki yoxdur. Dedim ah hanı bu? Qayıdıq deyir ki aparıcı deyir ki səni coşdurmaq üçün elə eləyir. Yəni mümkün deyil. Sən də tez özündən çıxar. Mən hələ o 2 dənə sənə dediyim 25 il məşq elədiyimi hələ qoymamışam orada. Onu qoysam onda vəbşə gerə Akşin sazı qoya gerə da bir də mən saat salmayam. Vallahi düz deyirəm özümə. Sözün düz. Nə çaxçılı çoxları. Çoxları. İndi baxıram da o biri o şey parnikdəki biri mosk etmək istirdi. O vaxtı mən elədiklərimi. Yıxıldı yerə gedənmədi. Saz qarışıq getdi yerə. Dedim mə Allah üzünü qar eləsin. Bütün millət baxır bura. Yəni eləmək istəyənlər də var. Amma alındırmırlar. Düzdür. Alındırmırlar. Gələk görürsən hansı bir toyda aparıcı məni yığır. Mübariz burada biri var. Sənin hərəkətin eləmək istəyir. Elə özünü gülüş vəziyyətinə qoyubdur ki. Bu bir nəfərə yaraşdı. O da mübarizə. O da mübarizə. Elə mübarizlə də gedəcək. Mübarizlə də Allah gecindən versin. Əli müəllim yeni mahnılar da yazdırmışsınız. Maşallah olsun. Xalid mikrofonu təqdim edək. Klip amma çəkdirmirsiniz. Bizim evində gözləyir ki, Əli müəllim klip çəkdirsin. Yeni mahnı yazdırmışam. Təbriz mahnısı var. Deməli İranlı Ramin qardaşımız Cənubi Azərbaycan şeir yazıb. Bəli. O mahnı Azərbaycan Təbriz mahnısıdır və onu Abuş Surxoyoğlu yazıb musiqisin. Elə o taylı, bu taylı, deyilir, Azərbaycanımız bir olsun həmişə. Valla bizim elimizə, obamıza toylar həmişə yaraşır. Bəs toylara dəvət alanda gedirsiniz, yoxsa deyirsiniz mən toy üçün ifadə edirəm? Valla, mənim işlərim çoxdur. Arada gedirəm, niyə? Önləri elə yardımda toydaydım, televarşı. Hərdən gedirsiniz. Hərdən gedirəm mən toylara. Vaxtım olmur. O kitabı götürün. İndi siz yox, siz ifa eləyəcəksiniz. Mənə yazmalı, sən. Nə yox, nə üçün yoxsun? Sağ incimim. Oturan da mənim qardaşımdır, solda parızı da mənim qardaşımdır. Ondan yazma, demirəm ondan yaz. Mən yazıq, nə yazıq? Yaz ki, verilişdə bunu bəyənmədim. Bir boy, sən az yerim ala qoyunu, mən yazmayayım. Gəl, saz ifa elə, onları yazacaq, sən gəl. Aşıq Mübarizdən, bizim dəyərli saz ifaçımız Mübarizdən bir gözəl ifa. Mahnı oxursan. Mənim bir ifam var da, Bəyyənin havası. Bəyyənin havası. Burada saz çox az gedirdi. Ona görə demək istəyirəm onu elə müğənni kimi. Təqdim eləmişsən. Hə, oradadır. Bu toyların dirinti olub. Dirinti yox, trend. Trend yox. Trend. Toyların trendi oldu. Bu söz bugündən trend oldu. Təqdim eləyə gəlsin Mübarizin ifasını daha sonra. Çalınsın bəbə, arzular alışan, çim olsun bəbə. Bəy gəlin havası, çalınsın bəbə, arzular alışan, çim olsun bəbə. Altyazı M.K.
sen yine. Ne olur her demen, her demen bana. Ne olur her demen, her demen bana. Bey gelin havasın, çalınsın bebe. Variz Cemaloğlu. Variz'in trend olan mahnısı. Maşallah ya vay. Trend olan. İbo çok sağ ol varlar. Eşkişim ama TikTok'ta yaman yayılıp bu mahnı. Benim bugünlerim İbo. Çok sevindirici bir gündü bugün benim için. Çünkü Gürcistan torpağının dağ arıqlı. Aha. Dağ arıqlı kendinden benim Elsin kardeşim qonaq gelip bugün bize. Bəli. Ve bugün de senin verişine ilk defa olarak qonaq getirmişim. Ha, Aral'dan bizi izleyin. Erdoğlu gelip Erdoğlu başlıyor. Yok, Erdoğlu gelipti, Krasnoyarsk şehrinden gelipti. Necə gelipti? Elə Krasnoyarsk'da yaşayan bütün dostların, kardeşlerin, məni tanıyanların hamısına buradan salam göndereyim. Salamlayırıq bizi. Sənin verişin vasitəsilə. Allah sənin salamlayırıq bütün dostlarını. Elçin kardeşimiz, hoş gəlmişsiniz Azərbaycana, vətəninizə. Hoş gəlmiş. Hə, əli dolu gəlir də, yəni dostlar. Yox, gələndə əli boş gəlsə də indi o düz gəlmir də. Düz gəlmir. Nə gətirirlər orada məsələn? Maraqlıdır mənim üçün. Oradan vallahi orada yaxşı balıqlar var. Sən buradan gedəndə aparırsan da bir. Məsələn. Torpağın nəyindənsə aparırsan. Yaxşı balıqlar olur, ikralar. Deməli, mən bir Allah bütün analara can sağlığı versin. Mənim anam mənə deyir ki, sən öz əzərindən ölən adam deyirsən. Ya səni müğənnilər vurub öldürəcək, ya da yolda ki. Onun əllərindən ötürəm, anamın əllərindən. Sən də deyəsən öz əzərindən ölməyəsən. Yox, inan Allaha, mənim də mamam sənin nə qədər çox sevir, bir Allah. Əllərindən öpürəm. Düz televizorun qabağında baxırım, amma səni öpürəm. Bak bir şey geldi bak. Anamızın adı neydi? Bütün anaları öpürüm. Bizden gelirdi ama bir anayla görüşerek tanıştık. Rehman geçer bilir deyiz. Zavad hamısı geçer tanıyırlar. Ben de görmek istedim de bir anayla video zengin. Görüntülü yığır. Ha yığdı ne olacak ki? Yazırsınız dostlar orada. İndi mənfiləri yazmırsa müsbətləri yaz. Ne yok, heç nə olmaz. Bu proqramda indi icazı veririk. Bir nömrə verilişdir. Nə mənfi yazıla bilər. Nə yazılmaz da indi ola bilər də. İsmailədən sizə salamlarımız var. Mübariz qardaşımız sizdən yanıq kərəm istəyərik birazdan inşallah. Bizim Əşbər müəllim dəyərli bizim o hüquqşünasımız. Mübariz qardaşımızı salamlayırıq yazıb. Və sizə salamlarımı çatdırır Əşbər Yusufoğlu. Zəng elədin anaya. Ananın özün WhatsApp var? Yoxsa yoxdur? Yoxdur. Yoxdur. İbrahim, mamam mümkündür elə bu telefonları işlədə. Mamam elə bir telefon almışam ki, yəni bir kəlmə götürüb alo deyir, bir də sağ ol deyir. İşte başqa WhatsApp yoxdur. WhatsApp var da indi yığmışam. Yox, görək bir mama ilə danışaq bir. Görək neyini yer, nətərdir. Salamlarını çatdıranlar çoxdur. Hər birinizə təşəkkürümü bildirən var olsunlar. Axşamınız xeyir olsun. Yardımlı rayon Ərsillə kəndindən yazırıq. Salamlarını çatdırırlar hər birinə. Mübariz müəllimə eşq olsun, eşq olsun. Anamızın adı nə idi? Xətaya anamız salamlayıram sizi. Verin görüm o mikrofonu. Nə var, nə yox ana? Sən mənim gözümdə mübarizlə qardaşsan. Səni çoxlu-çoxlu balamışımı öpürəm.
Allah sənə nifrətən əziyyə eləməsin. Valideyniyə, bana, bizə doyunca versin səni. Var ol, Allah ömür versin. Nə tərdir, nə var, nə yox? Sağ ol, qadanarım, yaxşılıqsın, sağ ol. Mübariz nə tər baxır sizə? Mübariz kimi anaya baxan oğul məndən buramış, ayrısı da olan. Bəli, mübariz bizim qardaşımızdır da. Elə ailəsi və özü də məni uçlarında saxlayırlar. Hə? Bir dənə qəşə bir iPhone alsın sənə, qəşə telefon alsın. Qəşə bir telefon alsın dənə. Ondan başım çıxmır. Neçə övladınız var ana? Ana, neçə övladınız var? Yaxşıdır. 6 4 oğlum, 2 kızım var. Hansını çox istəyirsən ən çox? Ən çox mübariz. Mübarizin yanında qalsan ona görə, hə? Yox, eləməz istəyir. Mənim məsləhətim olmasa heç bir şey eləmirlər. Gəlinlərlə yola gedir. Gəlinlər necə baxır sənə, gəlinlər? Gəlinlər də Allah'a and olsun məni. Nə tər analarını istəyirlər, elə də məni istəyirlər. Allah sizə ömür versin, əllərinizdən öpürəm. Allah sizi mübarizə, o aliyə, o acığa çox görməsin inşallah. Çok sağ ol, ömrün uzun olsun. Allah seni həmişə ucalarda saxlasın. Var ol, ana, öpürəm sizi. Əllərinizdən öpürəm, sağ olun. Sağ olun. Səni mübarizdən barabaz istəyirəm mən. Var ol, var ol, var ol. Çox sağ olun. Bizim mübarizinin ağ bir çəyi, gözəl anamız, nur üzlü anamız. Neçə yaşı var, ay mübariz? 84. Ay, maşallah. Neçə nəvəsi var? Neçə nəvəsi var anamız? Bir 15 dənə nəvəsi var. Nəticə var? Nəticə yoxda mı olacaq bir yaxınlar? İnşallah, inşallah, inşallah. Həh, gəl görək. Xalit, dur görək, bir söz görək. Siz yazdınız bura, mübariz qaldı. Mübariz, xoş sözlər yaz, xoş söz yaz. İbrahim, mən yazdım, İbrahim, mən yazdım ora. Şeyimlə yaza bilərəm, şeyimlə. 100%. İbrahim, mən yazdım, o sənə deyiblərin müğənniləri öldürəcək. Mən yazdığımı evdə öldürəcəyəcəm. O 100%-dir. Vaxtı zamanı var da, biraz böyüyüm. Buyur.
Sen oğlum çok sağ ol. Dedim bugün kurtarmaz bu mahne. Maşallah yok kurtardı. Elə bildim indi çox uzun gedəcək. Gör də qardaşın sənə nə cür şeir. Papuri ifadədir. Görüm nələr yazıblar, nələr, nələr. Gör sənə nə cür şeir yazmışam da qulağın. Rəhmandan başlayacağam. Görək Rəhman nələr yazıb. İboşo super bir nömrə. Rəhman Cəbraylı imzasını da atarsınız bura. Hər biriniz imzalarınızı atarsınız. Rəhman yazdı. Bitfasonu ilə aparıcılığı ilə çoxunun qənimi İboşo Xalid Məqsədoğlu. Və Əli müəllim görə nə yazıb? İbrahim bəyin İboşosu bütün Azərbaycan bölgələrinə görə birincidir, daha gözəldir. Verilişləriniz çox gözəldir və möhtəşəmdir. Əli müəllim, çox sağ olun. İbo Qaqam. Bariz yazıb. Aha. Özüm oxuyum, görürüm, hələ bəlkə yaxşı sözləri yazmamışsan. Oradan bir musiqi verirsən, hələlik bir mən biraz, oxuyum. Biraz o latın dilində yazamıram da. Yəni, o sən oradan yazsın. Bir musiqi, mən oxuya bilirəm, sadəcə cümlə yazım. Lirika vermə. Nəsə verim, mən o... Baxım, belə işte... Apardım, bu qəqam. Gəl bunu özünü oxu. Bunu necə yazmışsansa, şehrin özünü oxumasan, Oxu, bir oradan musiqi ilə müşahidə edin, gözlə. Müşahidə edin varizi. Aha. Göstərim varizi. Özü də oxuyan biri yazdığını. Aha. Nə yazmışam ora? Hə, nə oldu? Baxımlı verilişdir. Əla, sağlam. Apardı kimdi? O İbo qaqam. Xəstəyəm. Xəstəyəm, baxanda sağalır yaram. Apardı kimdi? O İbo qaqam. Eşq olsun qardaşıma, var olasın. Təşəkkürlər. Davamın da qətdə, bir dənə şeir dənə. Oradan deyim. Hə, de gəlsin, edin. Zəhləm gedir tez alışıb sönəndən. Qəlbimdə yüzillik köz saxlayıram. Bəlkə bundan ağır günlərə düşdüm, sinəmdə ehtiyat söz saxlayıram. Uzaqdan təpiyib çıxmağa nə var? Arxadan cumub tutmağa nə var? Kiçik döyüşlərdən ay rəhman çıxmağa nə var? Çətin döyüşlərə diz saxlayıram. Cüzayətəm, ürəyim əsim əsimdir. Həqiqətin səsi mənim səsimdir. Eytibar bəsimdir, ilqar bəsimdir. Mən varı dövləti ar saxlayıram. Mən varı dövləti ar saxlayıram. Dur sevgilim, barışmağa gəlmişəm. Qan ağlayır, gözüm sənsiz qalıbdır. Öz ürəyim, öz sinəm işitmir, odum sənsiz. Közüm sənsiz qalıbdır. Kövrəlmişəm, elsiz dağa dönmüşəm. Saralmışam, barsız bağa dönmüşəm. Sən gedəndən kürüşağa dönmüşəm. Qan ağlayır, gözüm sənsiz qalıbdır. Süzayətəm, şamla mənəm sıraqda. Sən getmişdin, mən qalmışdım soraqda. Yazdıqlarım buza dönüb varaqda. Şeirim sənsiz, sözüm sənsiz qalıbdır. Yaman çətin imiş sənsiz yaşamaq. Könlüm gecə gündüz ağlar qayıt gəl. Sevəni bir gündə min yol öldürür. Sənsiz ötüb keçən çağlar qayıt gəl. Demə keçən keçib olan olubdur. Boşalan boşalıb ay boş bir də dolubdur. Sən gedəndən saralıbdır solubdur. Gül atmır baxçalar bağlar qayıt gəl. Həsrətin qəlbimin sarayın sökür. Qəlbim qan ağlayır, gözüm yaş dökür. Süzayət vətəndə qəriblik çəkir, qürbətə dönübdü dağlar. Qayıt gəl, qürbətə dönübdü dağlar, qayıt gəl.
Tabii kardeşimiz çok güzel. Təbrizin mahnısı səsləndirək. Əli müəllim, yeni bir ifanızdır. Cənubi Azərbaycanda yaşayan qardaşlarımızı, bütün hər kəsi salamlayırıq bizim İbrahim həm bəy, yerlərimiz. Bu mahnının şeiri Ramin qardaşımızdır, Ramin Təbrizlindir. Bu dəqiqə oturub televizor arasında bizi izləyir. Bütün Təbrizə salamlar, bütün Azərbaycandan quzaq dolusu Təbrizə salamlar. O taylı bu taylı bu şeiri yazdı. Və musiqisini də bu taydan elə bəstələdi. Abuş Məllim Surxayoğlu. Allah onu var eləsin. Siz də səsləndirdiniz. Biz də bu taydan indi, da siz səsləndirdiniz. Bu taydan da biz səsləndirdik. Eşidək, təqdim edək gəlsin. Çox sağ olun. Söyleyemez elimiz farklıdır, söyleyemez dilimiz farklıdır. Kim dese, kim dese mehvilimiz farklıdır. Bil ki ölmek ona caizdir, bil ki ölmek ona caizdir. Düzsüz her koyulur.
çox sağ olun. Xeyir olsun. Çox sağ olun. Rəhman, gəl, reklama keçməmişdən qabaq sənin o zindan var. Bərdədən Elgiz qardaşım var, əl arabasını. Rəhman gəl, dəyişdə çox istəyir. Buradan bilirəm, bilirəm. Elgiz qardaşım salam göndərir. Bütün sevimli ansambula, başda da Rəhman qardaşım olmaqla. Bizim çox istədiyimiz bir qardaşımızdır. Çox gözəl, Elgiz'i salamlayır. Əsas da sənə salam göndərir. Bəli, Elgiz hərdən vaxtı olduqca biz SMS-lər yazır, biz də səsləndiririk. Salamlayırıq. Gəl görək o. Yox, deyirsən, dedin, İvan bəy, yəni sizin zindan mahnı yox da. Sizin ifanızda mən eşitmişəm o. Hə, yox, indi mən də eşitdiyimi... Məhman Şamaxılı deyil, o mənim mahnımdır. Yox, mən onu ehtimatdan gördünüz, birinci dedim, kimsə haqqına girmək olmaz. Çünki kommentlər, sən mənə 2 milyon baxışı olan mənə attın ha video. Mən də onu gördüm. Və orada mən şərhləri oxudum. Şərhlərdə soruşublar ki, bu kimin mahnısıdır? Mehman Şamaxılı götürüb oradan aşağıda. Özü yazıb, hə, orada. Bu mənim mahnım. Yox, yox. Mən bir şey deyim də sizə, bax. Mən onu bir dəvə TikTok səhifəmdə paylaşanda, birdən, məsələn, 2-3 saatdan sonra gördüm ki, 100 min olub. Baxış, nə bilim, 10 min bəyənmə. Orada mən, elə ki, mən dedim də axı, ehtimat qardaşın ifasında gördüm o meyxananın birində, sonra da onu özü səs yazmada yazdırıb YouTube səhifəsində paylaşmışdı. Deməli, mən orada görüb onu ifa eləyəndə... Bax, qardaş. Yox, onu demirəm. Yox, bildim, olar. Yox, yox, yox. Mən indi görsəm, düzün deyim da. Mən ehtimat qardaşda qoydum o ifanı, ifa elədim. Orada da o zindan yazmış deyim. Mən də zindan yazdım onu ifa elədim. Əslində adı nədir? İndi nəyi demək istəyirəm? TikTokda bir də gördüm ki, amma bu da var orada. Baləli meyxana sustadır. Məsələn, orada mənim o səhifəmin altına yazıb ki, yox, bu zindan yox, yetim baləli mahnısıdır. Buna mahniyə o qədər adı qoyublar. Nəfəs xanım da bu yaxında oxuyub. Kimə uyğundur o adı qoyub ora? Yəni, necə deyim, kimin ürəyinə gəlir o adı qoyur. Amma mən eşitdiyim o ehtimat qardaşını eşitmişəm. Orada da zindan yazılmışdı, onun YouTube səhifəsindən elə ifa eləmişəm. Valla, mən də ifanın birində bir dəfə huzur yazmışdım. Yəni, zindan, huzur, hərə bir adı deyir da. Amma yəni, elə eşit, o adda eşitmişəm, o adda ifa eləmişəm. Bəli, Rəhman Cəbraylı, bunu 8-9 ay bundan qabaq proqramlarımızda tez-tez, başqa proqramda da ifa eləyib. Və bizim proqrama da gələn bəzi ifaçılar oldu ki, sintez ifaçılası və yaxud da trendi çoxdanıdır və trendi deyil ki, eləyən elə trend. Trendi Rəhman eləyib. Yox, trendi Rəhman eləyib, trendi onları. Təqdim eləyə gəlsin. Oh,
elektrik dünyası, bizim ev mebel şehri, Brand Electronics, MM Ticaret Merkezinin sponsorluğu ile İbo Show devam edecek. King Elektrik Dünyası, bizim ev mebel şehri, Brand Electronics, MM Ticaret Merkezinin sponsorluğu ile İbo Show reklamlardan sonra devam edir.
Allah aşkına. Ayaklarım kurdu. İbo kakam, bu mahnıda əziyyət olan benim dostum, kardeşim, ailevi dostum. Aha. Aydın Əliyev, bilirsən de, Aydın Əliyev benim yüreğimdir. Sintez Aydın. Sintez Aydın, o benim kakamdır. Sən siyasi, bütün siyasi mənim səhv bıraktın. Mənim ne kadar ifalarım varsa o kişi əziyyət çekib. Ve deyirdim ki, ürəklə deyirdim ki, bir nömrəli benim için Sintez Aydın ifasıdır. O kişiden yoxdur. Aydın demiş ki, zindan mahnısı hiç bir defa mənim ifa eləmiş. Ne mahnısı? Bir nefes ifa edeyim, nefes geçmiş. Aydın'ı buradan salamlayalım. Aydın salamlayırıq buradan, bizim değerli dostumuzu. Rəhman Aydın'a bir sual verdim, dedim. Rəhmanla münasibətlərin necədir? Dedi, Rəhmanla yaxşıdır. Sənin Aydın'la münasibətlərin necədir? Yok, yani el şəhərlərində olsun, belə olsun qarşılaşırıq. Salam aleyküm. Yani illərin elə götürəndə bir yerdə işlədiyimiz dövrlər olub, vaxtlar olub. Allah Nofer kardeşimize rahmet eylesin. Amin. Ben yani ümumiyyətcə ansambl üzvlərinin her birin Nofer kardeşe göre tanımışam. Yani bu Ramin Davad olsun, Aydın olsun. Hamsın. Hı. Yani evvel Ramiz de vardı mesela Rudanik. O keçen verişin. Ramiz. İndi de var. İndi de var. Ramiz'den biz testiz hali etmeye yani, Ramiz. Yani böyle heç bir sadece olarak indi her anın bir. Esas adım münasibetler yerindedir. Her şey yani, ha, yani münasibet salam mülökümüz var, her şey yerindedir. Hala. Verişimizin sonuna gelip çatırıq, biz yardımlı mahnısı var, mən istərdim əlim əlim oxusun. Daha sonra Xalid'in bir gözler ifası olacak, canlı canlı. Ha, o balaca sazda yəqin ki. Ha? Hazırdır mahnımız? İbrahim əlim, bu mahnının üstünde kimin əziyyəti varsa Allah onların canını salamat eləsin. İqbal Neymət qardaşımızın şehir üstünde yazılıb yardımlı mahnısı. Abuş Surxayoğlu musiqini bəstəliyib və bütün yardımlıdan olan sənətkarlarımızdan hamısını salam dua göndərirəm buradan televizor qarşısında. Həsən Bola qardaşımız televizor qarşısında əyləşib bizə baxır. Bütün salamlarımı göndərirəm bütün yardımlılara və Qarmon ifaçısı. Qarmon ifaçısı Həsən Bola bizim verilişdə olub. Və mən ümidvaram ki yaxın verişlərdə birində inşallah bir gün görəcəyik. İbrahim, olar mı məndə tərtərdən sinif yoldaşım bizə baxır Samirə. Bəli. Mən bayaqdan öldürür telefondakı bəs sinif yoldaşın niyə yadından çıxıb? Mən də buradan bütün Marizin sinif yoldaşları. Bütün sinif yoldaşlarıma başda Samirə xanım olmaqla. Biz də salamlayırıq. Yardımlı mansın. Səsləndirin gəlsin.
verdin sen yardımı. İlahiden en güzel kismetim sen yardımı. Sen benim cennetim sen, cennetim sen yardımı. İlahiden en güzel kismetim sen yardımı. Sen benim cennetim sen, cennetim sen yardımı. Çok sağ olun, var olun, yardımcı olun. Teşekkür edirəm. Hörmətli Mübariz bəy, Rəhman bəy, bizim Xalit bəy və Əli bəy. Çok sağ olun gəldiyinizə görə. Təşəkkürümü bildirirəm. Vaxtımız azdır. Sonunda Xalit. Sən sağ ol ki, bizi dəvət eləmişsin. Var olun. Sağ olun. Tovuzlu balası, maşının nömrəsinə kimi Tovuz nömrəsi olan. Əslində hamı bilir ki, elə bilirlər Xalit ancaq müasir estrada falan ifadə. Əslində bir gözəl Yanıq Kərəmi də istəyirəm elə bir ifadə eləsin. Özü də balaca sazından. Yox, mən Yanıq Kərəmi ifadə eləmiyim. Aşıq mahnısı. Türk mahnısı ifa elədim, Şuruşda Papir ifa elədim. Elə bundan bir sırf aşıq havası. Aşıq havası ifa elə. Tovuzlu balası Xalidin ifası ilə bugünkü proqram bitəcək. Çox sağ olun hər biriniz gəldiyinizə görə. Sevimli ansambl dostlarım, təşəkkürlər. Gecəniz xeyrə dostlar. Özünüzə yaxşı baxın. İnşallah ki görüşəcəyik. Sağ olun. Thank you.
vatanın eşini, zavallının hey mehabbetini eşini. Ağırmaylı ay saçlarım, amandır ay balam, amandır ay balam, amandır ay zamam, amandır.